Millət sahib çıxmalıdır Tofiq Yaqubliyə. Hamılıqla sahib çıxmalıdır. Oturub kənardan bu təşbətək mübarizə nə ilə bitəcək? Tofiq bəy, onun əqidədaşları, onun ailəsi, yaxınları onu müdafiə eləyəcək. Biz də seyr eləyəcək, olmamalıdır bu. Tofiq Yaqublunun məhkəməsi növbəti dəfə yenə də hakimiyyətin ifşası ilə davam etdi. Hər prosesdə Tofiq bəy yeni-yeni hallar üzə çıxardır və ispatlayır ki, əslində nəinki o cinayət törətməyib, ona qarşı planlı şəkildə cinayət törətdir. Yəni biz bir çox qurama da olsa siyasi işlərdə nə müşahidə edirik? Hansısa hadisə olur və onu saxtalaşdırırlar, təhrif edirlər, qərəzli şəkildə bəziyirlər. Amma burada işin əsas halı ondan ibarətdir ki, əvvəlcə senari qurulub Tofiq bəyə qarşı, ümumiyyətlə, heç nə olmuyor. Sadəcə senari olub ki, aylar öncə Tofiq bəyə qarşı bir cinayət işi düzülüb qoşulsun. Sonra adamlar tapılıb, hökumətin hüquq mühafizə orqanlarının agentura şəbəkəsində olan adamlardan istifadə olunub və onlara rollar verilib. Onlara rollar verilib, onlar özləri könüllü şəkildə üzərlərinə müəyyən rol götürüblər və bu aylar ərzində xüsusi ssenari üzrə bu cinayət işi quraşdırılıb. Baxın, təsəvvür edin. Yəni, burada hansısa bir istintaq səhvindən, qərəzdən söhbət getmir. Planlı şəkildə dövlətin resurslarından istifadə etməklə Tofiq Yaqubliyə qarşı cinayət törədilib. Azərbaycan Respublikası qanunvericiliyində qanunsuz olaraq insanların azadlıqdan məhrum edilməsi özü böyük bir cinayətdir. Tofiq bəyə qarşı cinayət planlanıb, ssenarisi qurulub və həyata keçirilib. Bax, söhbət bundan gedir. Tofiq bəy israrla, savadlı şəkildə, arqumentlərlə bütün bu cinayətləri ifşa edir. Tofiq bəy xarakterizə güclü adamdır, təmənnasız adamdır. O, istənilən halda, tək başına da olsa, istənilən situasiyada özünü müdafiə edə biləcək adamdır. Amma mən xalqımıza demək istəyirəm ki, belə cəsur, mərd, mübariz insanlar daha ciddi və daha hamılıqla müdafiə olunmalıdır. Baxın, indi qarşıdan COP29 gəlir. Bu məqsədlə demək olar ki, bütün beynəlxalq təşkilatlar yeni bir kampaniya başladırlar. ABŞ Senatından, Avropa Birliyindən, Avropa Şurasından tutmuş dünyanın ən nüfuzlu qeyri-hökumət təşkilatları hamısı silsilə bəyanatlar verir. Azərbaycan hakimiyyətindən siyasi məhbusların azad edilməsini tələb edir. Bu səslərin arasında Azərbaycan xalqının da səsi olmalıdır. Bax, əsas çağırışım budur. Bu proses Azərbaycan xalqının diqqətində olmalıdır. Hamı məhkəmə proseslərinə gələ bilmir. Amma məsələn, Tofiq bəy kimi bir şəxsiyyətin üzərində qurulmuş bu şərləmə kampaniyası hər gün, hər məhkəmə ölkənin gündəminin birinci maddəsi olmalıdır. Hər kəs ən azı sosial şəbəkələr vasitəsilə Tofiq bəyin başına gətirilənləri diqqətdə saxlamalıdır. Ümumiyyətlə, bilmək lazımdır ki, Azərbaycan hakimiyyəti, rejim Azərbaycan xalqını ciddi bir sınağa çəkir, gücü çatsa, bacarsa, bu ölkəni türkmənistanlaşdırmaq istəyir. İndi son müqavimət məntəqələrini əzməklə məşğuldur. Son müqavimət məntəqələrini. Və həmin o son müqavimət dayaqlarından biri Tofiq Yaqubludur. Ona görə də Tofiq Yaqublunu bu rejimə yedizdirməmək bu millətin borcudur. Millət sahib çıxmalıdır Tofiq Yaqubluya. Hamılıqla sahib çıxmalıdır. Oturub kənardan bu təşbətək mübarizə nə ilə bitəcək? Tofiq bəy, onun əqidədaşları, onun ailəsi, yaxınları onu müdafiə eləyəcək, biz də seyr eləyəcək, olmamalıdır bu. Bəli, mən bəlkə də biraz təkrar eləyirəm, amma xalqımızdan umacağımız var, xalqımızdan qarşısında həm də borcumuz var. Onu xəbərdar eləyirik ki, vəziyyət həqiqətən də gərgindir. Azərbaycan cəmiyyətində son sözünü deyə bilən insanları təcrid eləməklə məşğuldurlar. Bu elə belə növbəti bir repressiya dalğası deyil. Bu, Azərbaycan cəmiyyətini susturmaq dalğasıdır.
Azərbaycan cəmiyyətini birbaşa, bir mənalı şəkildə susturmaq istəyirlər. Ona görə də millətin bir özünü qoruma instinkti olmalıdır. Millət fərqində olmalıdır ki, yaxşı bu gün onun haqqı, hüququ üçün sinəsini sipər eləyən insanlar da şərlənəcək və bizim gözümüzün qabağında onlar lazımınca dəstək cəmiyyətdən görməyəcəklərsə, bu millət yeni-yeni Tofiq Yaqublar yetişdirməsi çətin olacaq. Əgər bu millətin içindən yeni-yeni Tofiq Yaqublar da görmək istəyirsinizsə, bu gün gözünüzün qarşısında olan millət üçün hər şey eləmiş, gerçək bir qəhrəmana hamılıqla sahib olmalıyıq. Təkcə onun əqidədaşları yox, təkcə dostları yox, təkcə ailəsi yox, təkcə demokratiya mübarizləri yox, bütün millət sahib olmalıdır. Qarabağ müharibəsi Tofiq Yaqublu öndə, demokratiya uğrunda mübarizə Tofiq Yaqublu öndə, haqqı pozulanların hər zaman yanında. Ona görə də mən onun təkcə əqidə yoldaşı yox, bir dostu olaraq umuram, hər kəsə müraciət eləyirəm, bütövlükdə hamımız və tək Tofiq Yaqublu üçün də yox, bütün siyasi məhbuslar hər gün gündəm olmalıdır. Hökumət bir istəyinə nail olub. Siyasi məhbus məsələsi Azərbaycanda statistikaya çevrilir. Artıq biz adları yavaş-yavaş unuduruq. 300 nəfərdən danışırıq. Deməli, statistikanı artırıblar. Artıq deməli, biz şəxsiyyətləri o rəqəmin arxasında görməyə başlamırıq. Nə qədər adam var ki, həbs olunublar, biz onları artıq hər gün vaxt çatdırıb onlar barədə danışa bilmirik. Yaza bilmirik, məhkəmələrinə çatdıra bilmirik. Ölkə başdan ayağa həbsxanaya çevrilir. Ona görə də hamılıqla Tofiq bəy kimi, hamılıqla millət olaraq cəsur olmalıyıq, bu prosesi durdurmalıyıq, Azərbaycan Türkmənistanlaşmamalıdır və biz hamımız lazım olarsa, azadlığımız bahasına olsa da bu prosesi durdurmalıyıq. Bilmirəm, hətta mən hesab eləyirəm, mən Tofiq bəy Nigardan da qabaq tanıyıram, yəni hələ Nigar anadan olmamışdı, mən Tofiq bəyi tanıyırdım, yəni adam... Böyük bir qəhrəmanlıq yolu keçmiş adamdır və belə işin qəribəliyi ondadır ki, Tofiq bəyi o məsələnin üstündə ittiham edirlər ki, Tofiq bəy 10 ildən çoxdur ki, bu məsələyə qarşı mübarizə aparır. Açsınlar, öyrənsinlər, nə bilim, WhatsApp yazışmaları, qrup yazışmaları, ondan sonra telefon danışıqları atsınlar, təhqiq eləsinlər. Yəni, və yaxud Facebookda yazdıqların araşdırsınlar, görsünlər ki, Tofiq bəy bütün həyatı boyu saxta immiqrasiya sənədlərinin düzəldilməsinə etiraz eləyibdir. Buna qarşı mübarizə aparıbdır. Mövqey qoyubdur buna qarşı deməli, öz yazılarında. Və tam məsuliyyətlə deyə bilərəm ki, Tofiq bəy bu ölkənin ən doğru dürüst adamlarından biridir. Və bu günləri oğruları yox, doğruları tuturlar. Bugünkü məhkəmə prosesi vəkillərin məhkəməyə vəsadət verməsi ilə başlayıb. Hansı ki, son keçən məhkəmə hakim Elnur Nuriyev, mənim və Seymur Həzinin ümumiyyətlə bütün Tofiq Yaqublu bütün məhkəmə prosesi sonuna qədər biz o məhkəmə prosesinin iştirakımızla bağlı verdiyi qərar idi ki, biz iştirak eləməyəcəyik və ilk məhkəmə ondan başlayıb ki, vəkillər bununla bağlı vəsadət verib və hakim bizim iştirakımızı təmin edib və biz də gördüyünüz kimi məhkəmə zalında olduq və məhkəmə prosesində iştirak elədik. Yenə bir daha onu deyirəm ki, bu məhkəmə prosesində hakimlər, dövlət ittihamçısı və digər üzə duranlar hamısı hakimiyyəti təmsil edir. Hamısı eyni mövqədən, baxmayaraq ki, hamısının vəzifəsi fərqlidir, hamısı eyni mövqədən çıxış edirlər. Məsəl üçün, işin absurdluğuna baxın ki, Tofiq Yaqubun üzünə dururlar ki, Tofiq Yaqublu güya dələduzluq yolundan ki, Elşən Hüseynovun 25 min avro və 10 min manatını ələ keçirib və bununla bağlı senari qurublar. Tofiq Yaqublu bütün faktları ortaya qoyur ki, demirsiniz ki, güya mənə Elnur Məmmədov pul verib. Mənim bax WhatsApp danışıqlarım, Messenger danışıqlarım Elnur Məmmədova. Qoymuşuq ortalığa, baxsın. Zəngləri qoymuşuq ortalığa, baxsın. Ancaq bu məhkəmə prosesində Elşən Hüseynovla bağlı heç bir şey yoxdur. Bu adam dindirilib, nə dindirilmə vaxtı qeyd olunur. Güya bu adam 102-yə zəng eləyib, şikayət edir. Nə bu 102-yə haradan zəng eləyib, nə vaxt zəng eləyib. Yəni deyirlər, ortaya bir fakt, bir sübut qoya bilmirlər ki,
Bəs qarşı tərəf də sübut eləsin də. Məsələn, Elşən Hüseynov zərər çəkən 2 həftədə adam ortalıqda yoxdur. Adamın 25 min avrosu gedib, 10 min manatı gedib zərər çəkəndir. Və əvvəlki məhkəmələrdə özünü öldürürdü ki, mənim pulumu verin, mənim pulumu. Nə oldu ay qardaş, ifadə verəndən sonra pul məsələsi yaddan çıxdı. Gəl məhkəmənin qabağına da. Necə gəlib mən bu məhkəmənin qabağında müsahibə verirəm? Özümü öldürürəm ki, mənim atam günahsızdır. Mənim atam 4-cü dəfədir şərləri həbs olunub. Gəl pulunu tələb elə. Bunu məhkəmə zanda mən ona demişəm. Nə problem var? Gəl məhkəmənin önündə mənim yanımda dur denən ki, bax Tofiq Yağqulu məndən bu qədər pul istədi, məni göndərirdi və mən də bu qədər pulu bu zorluqla, bu çətinliklə tapıb vermişəm. İndi də adam mənim pulumu vermir. Gəl denən da, deyir adımı sənə qoyaram, səni də yana qoyaram. Bu deyir ki, bu situasiya mənzərə ondan ibarətdir. Müstəntiq o qədər düzmə qoşmanı, o qədər belə düzüb qoşduğu cinayətçi o qədər üzünə gözünə bulaşdırıb ki, demək adam güya dekabrın 8-i Tofiq Yağqulu pul verib və bütün anten dairələr dekabrın 9-una qədərdir. Elnur Məmmədov tutulub dekabrın 11-inə qədər, Tofiq Yağqulu tutulub dekabrın 14-ü tutulub. Hanı bu vaxta qədər olan dislokasiya? Göstərin də, göstərin Elşən Hüseynov harda olub, göstərin Elşən Hüseynovun əsl nömrəsi hansıdır. Bu adamların ikisinin də istindaqa təqdim etdiyi nömrələri nə Elnur Məmmədovun, nə deyir, heç bir öz nömrələri deyil. O, saxta bir dəfəlik nömrələr olur. Həmin nömrələri təqdim ediblər. Elə bilirlər ki, biz də boş oturub, biz də araşdırmışıq. Və mən zaman-zaman paylaşıram bu Elşən Hüseynovun get kontakta adı necə çıxır. Bu adam polisdə şahid kimi çıxır, polisdə iş düzəldən çıxır. Bu adam polisin ştatlı üzə duranıdır. İndi necə olur? Müstəntiq Abdullah Cəlil istintaq materialına yazıb ki, güya Tofiq Yağqulu həbsini əsaslandırıb ki, Tofiq Yağqulu güya istintaqa səmimi ifadə vermədiyinə görə həbs olunur. Amma bu üzə duranlar Elşən Hüseynov və Elnur Məmmədov o qədər təmiz, saf, dür adamlardır ki, bunların ifadələri o qədər səmimi olub ki, onların ki, deyilən kimi qəbul olub. Amma Tofiq Yağqulunun məhkəmə ifadəsi, istintaqa ifadəsi səmimi olmayıb. Anam evdən pul qoyub, qoyduqları pulu götürüblər və bununla bağlı müstəntiq Abdullah Cəlil hərçənd ilkində mən ondan soruşanda danırdı ki, mən o evə getməmişəm. Sonradan məlum olub ki, özü şəxsən özü rəhbərlik eləyib o əməliyyata. Anam o protokola imza çəkməyib, bu adam əsaslandırıb ki, Maya xanım niyə o protokola əyəcək? Çünki o, deyil, o pullar bizim imiş. Anam da o protokola qol çəkməkdən imtina eləyib. Bu qədər həyatsızlıq, bu qədər rəzillik olarmı? Gəlsin çıxsınlar da. Əminəm ki, Tofiq Yağqublu, bax bugün vəkillər vasitəsində vəsadət verdilər ki, dekabrın 14-ünə, 15-inə qədər olan Elşən Hüseynovun dislokasiyasını ortalığa qoysunlar. Əsl nömrəsini ortalığa qoysun ki, bu adam həmin vaxtlar haradaydı, pul verən vaxtlar harada olub. Mən bununla bağlı Facebookda paylaşmam. Elnur Məmmədov, güya Elşən Hüseynovla 8 dekabr saat 16 radərində gənclikdə Gold marketin qabağında görüşüblər. Amma həmin vaxtın dislokasiyasına görə Elnur Məmmədov Mehdiabad qəsəbəsində, Fatmiyə qəsəbəsində. Fatmiyə qəsəbəsi hara, gənclik metrosunun yanı harada. Yəni uyğunsuzluq, o qədər absurd şeylər var ki. Vəkillərin o vəsadət verdiyi vəsadətə, Elşən Hüseynovun dislokasiyasının çıxardılması ilə bağlı vəkillərin verdiyi vəsadətə o dəqiqə etiraz elədi. Çünki bilir ki, o açılsa bütün paxırlar üzə çıxacaq. Bütün onların etdikləri, yazdıqları bu qədər ssenari hamısı başdan ayağa alt üst olacaq. Ona görə də maraqlı deyilər. Və hakim dedi ki, mal alamaq üçün müvəqqəti təxirə salırıq. Əminəm ki, o dislokasiya olunmayacaq. O Elşən Hüseynovun bağında o soru gedilməyəcək. Necə ki, hakim vəkil Elnur Məmmədovun şəxs kimi xarakterizə eləmək üçün deyəndə ki, bu adam vaxtilə MTN-də üzə duran olub, oranın ştatlı işçisi olub. Hakim Elnur Məmmədov o da reaksiya verdi ki, onun bu məsələyə adiyyəti yoxdur. Onun bu məsələyə adiyyəti yoxdur. Necə adiyyəti yoxdur? Adam vəkillərlə dələduzluğa görə həbs olunub, üzə durub. Bu belə sertifikatlı bu adam cinayətkardır. İndi da hakim deyir ki, yox, onun məsələn bu məsələyə adiyyəti yoxdur. Tofiq Yağqulu isə bütün bu cinayətlərə adiyyəti var imiş. Bizim xəbərimiz yox imiş. Növbəti proses 27 sentyabr saat 16:30-a təyin olunub. Əminəm ki, bugün gördüyümüz absurdlar yenə davam eləyəcək. Amma bugün Tofiq Yağqulu ifadəsini verdi, qutardı. Növbəti mərhələdə isə bizim Tofiq Yağqulu şahidləri dindiriləcək, indi görək çağıracaqlar mı? Bu adamlar Tofiq Yağqulu demir ki, üzünə durmurlar ki, Tofiq Yağqulu bu qədər pul mənimsəyib, bir günə bu qədər pul mənimsəyib. Tofiq Yağqulu misal gətirdi ki, mən Qarabağda döyüşəndə, mən sıravi əskərlikdən rota komandiri səviyyəsindən gəlmiş adam olmuşam. Deyir, komandir əskərləri qoydu qaçdı, məni rota komandiri təyin elədilər. Mən deyir, neçə kəndi alala getmişəm və düzdür deyir, o əskərlər və erməni evləri boşalırdı, nəm hərə bir şey, biri xalça, biri şey, qənimət kimi kimsə ələ keçirdi.
Mən o evdə doğrudan da indiyənə qədər hələ də bizim evimizdə o işlənir. Konserv ağzı açan bir dənə atam oradan konserv ağzı açan götürüb. İndi bu adamlar Tofiq Yaqublunun üzünə həyasızcasına dirənir ki, Tofiq Yaqublu kiminsə o murdar adamların 25 min avrosunu və 10 min manatını mənimsəyib. Və hətta bu gün də bu vaxta kimi mülkiyyə kimi qaldırmamışlar, amma bu gün sistemə yerləşdiriblər ki, adam üzə durmağa bir yanı, hətta mülkiyyə qaldırıb ki, zərər çəkənlər bizim mənim güya ki mənimsənilmiş pulumu ödəsinlər.